Uşaqlar, bu gün biz sizinlə dövlət imtahan mərkəzini hazırladıq. 6-cı sinifdim coğrafiya test tapşırıqlarını edəcək. Bugünkü bölməmiz 1-ci yarım ildə test tapşırıqları, variant A. Yəni, ilk sualdan başlayaq. 1-ci sualda uşaqlar deyilir, paralellər xəritədə hansı istiqamətdə çəkilir? Uşaqlar, burada biz biləcəyik ki, paralellər hər zaman qərbdən şərqə doğru çəkilirlər. Yəni, bildiyimiz kimi uşaqlar, paralellər yer kürəsinin şimal və ya cənub yarım kürələrinə bölür. Burada da uşaqlar bizə aydın olur ki, onlar deməli qərbdən cənuba, daha doğrusu qərbdən şərqə doğru çəkilir. Doğru cavabımız oldu A variantı. Keçəyin ikinci çalışma. Uşaqlar ikinci çalışmada deyilir. Yəni, oxuyaq. Eratosferin tərtib etdiyi xəritədə Asiya qitəsinin hansı hissəsi göstərilmişdir? Bəli uşaqlar, bildiyimiz kimi burada Asiya qitəsinin cənub-qərbi Asiyası, yəni cənub-qərbi göstərmişdir. Doğru cavab C variantıdır. Keçəyin üçüncü çalışmaya. Üçüncü çalışmada deyil. Bütün coğrafi uzunluqlarda yerləşən okean hansıdır? Uşaqlar, bildiyimiz kimi bütün coğrafi uzunluqlarda yerləşən okean coğrafi uzunluq deyilir. Şimal buzlu okeandır. Şimal buzlu okeanı bütün coğrafi uzunluqlarda yerləşir. Uşaqlar, dördüncü çalışmada deyilir. Coğrafiya adlı ilk kitabın müəllifi kimdir? Bəli uşaqlar, coğrafiya adlı ilk kitabın müəllifi Eratosfen olmuşdur. Dördüncə doğru cavab A variantıdır. Uşaqlar, beşinci çalışmada deyilir. Meksiko, New York, Tokyo və Roma şəhərlərinin aid olduqları dövlətləri müvafiq ardıcılıqla müəyyən edir. Gəlin uşaqlar, biz müəyyən edirik. Meksiko adına da məlum olduq kimi Meksika. Daha sonra. New York. Bildiyimiz kimi uşaqlar, New York ABŞ-a aiddir. Daha sonra. Tokyo. Tokyo uşaqlar, bildiyimiz kimi, Yaponiyaya aiddir. Roma isə uşaqlar, İtaliyaya aiddir. Demək uşaqlar, biz burada əvvəlcə 3, 2, 5, 6. 3, 2, 5, 6. Həmin cavab da burada A variantındadır. Uşaqlar, 6-cı çalışmada deyilir. Amerika qitəsinin sahəsinə görə ən böyük dövlətləri hansılardır? Bəli uşaqlar, bu ABŞ və Kanadadır. Burada da uşaqlar həmin cavab B variantındadır. Uşaqlar, 7-ci çalışmada deyilir. Neqroid irqinə mənsub olan insanların digər insanlardan fərqi. Əsas fərqi. Qısa boylu olmaları, xeyr. Qalın dodaqlı olmaları. Bəli uşaqlar, neqroid irqinə mənsub olan insanlar qalın dodaqlı olurlar. Doğru cavabımız B variantıdır. Keçəyin 8-ci çəlişməyə. 8-ci çəlişmədə deyilir. Quruda hansı relief forması çökəkliyə adlanır? Bəli uşaqlar, quruda hansı relief forması çökəkliyə adlanır? Bəli, okean səviyyəsindən aşağıda olan relief forması çökəkliyə adlanır. Keçəyin 9-cu çəlişməyə. Platimizin ən dərin çökəkliyinin mütləq dərinliyi nə qədərdir? Bu, hansıdır? Uşaq, biz variantlara baxmadan da deyə bilərik ki, bu 11.022 metr dərinliyində olan sakit okeanda yerləşən Mariandır. Mariand çökəkliyidir. Doğru cavab burada uşaqlar B variantıdır. Keçəyin 10-cu çalışmaya. Yüksək temperatur və təzyiq şəraitində əgər daşa hansı suxura çevrilir? Yəni uşaq, biz burada metamorfoza uğramış, yəni çevrilməyə uğramış suxur seçəcək. Həmin bu suxur metamorfik suxur adlanır. O, əhəng daşından çevrilir. Bildiyimiz kimi uşaqlar, əhəng daşından çevrilən nə adlanır? Bəli, mərmər adlanır. Demək uşaqlar, bizim doğru cavabımız oldu burada. D variantı, mərmər. Keçəyin 11-ci çalışmaya. 11-ci çalışmada deyilir. Respublikamızın ərazisində palçıq vulkanlarını müəyyən edir. Bəli uşaqlar, burada ən böyüyü Torağa idi. 402 metrdir. Da Qızılboğaz uşaqlar sönmüş vulkandır. Çeyrəki, Kənizdağ, bunun Çeyrəkidir. Siz götürürük. Daha sonra Bozdağ, bəli uşaqlar, bu da ərazimizin palçıq vulkanıdır. Qız yurdu, uşaqlar bu sönmüş vulkandır. Gəlinqaya da sönmüş vulkandır. Uşaqlar, burada qız yurdu Talış dağlarında yerləşir. Hündürlüyü 2400, səhv etmirəmsə, 2433 olmalıdır. Uşaqlar, bu qız yurdu palçıq vulkanda deyil, vulkanik vulkanda, palçıq vulkanda deyil, vulkan da deyil, vulkan dağı da deyil. Bu sadəcə dağdır. 2433 metr hündürlüyündə olmalıdır, səhv etmirəmsə. Doğru cavab 1, 3, 4-dür. Cavab C variantıdır.
Keçən üçün çalışmayın. Şəkil sxemdə hansı hadisə təsvir olunmuşdur? Uşaqlar, bildiyimiz kimi uşaqlar, burada bizim doğru cavabımız A variantıdır. Üzvə aşınma olub. Çünki uşaqlar, üzvə aşınma dediklərinə nəzərdə tutulur. Bəli uşaqlar, üzvə aşınma hər hansı bir qırıntıların, külək, dalğa, ləpələr vasitəsilə bir yerə yığılmasıdır. Uşaqlar, biz də burdan fikir versək, burada bunun dalğa, ləpələr vasitəsilə buraya gətirilib, zaman keçdikcə bir-birinə birləşərək böyük bir qırıntı halına gəlməsinə üzvə aşınma deyilir. Uşaqlar, 13-cü çalışmada deyilir. Mütləq hündürlüklərinə görə qurunun düzənlikləri hansı qruplara bölünür? Bəli uşaqlar, qurunun mütləq hündürlüklərinə görə qurunun düzənlikləri 3 qrupa bölünür. Ovalıq, yüksəklik, yayla. Gəl uşaq ovalığı edək. Dəniz səviyyəsindən aşağı yaxud 200 metrə doğru, 200 metrə yaxın ərazilərdir. Yüksəkliklər 200-500 arası, yayla isə 500-dən yuxarıdır. Doğru cavablarımız oldu uşaqlar burada, B variantı. Keçin 14-cü çalışmaya. Uşaqlar, 14-cü çalışmada deyilir. Amerika qitəsində yerləşən sıra dağlar. Gəl uşaqlar burada Alp, xeyr bu Avropada yerləşir. Kordilyer, bəli. Qısa gəl uşaqlar burada doğru cavablar seçək. Kordilyer, And və Apalat. Bildiyimiz ki, uşaqlar, bu Amerika qitəsi dedikdə biz Şimali və Cənubi Amerikanı birlikdə gedirik. Kordilyer şimalidədir, And cənubidədir, Apalat cənubidədir. Doğru cavablarımız oldu burada. 2, 4, 5. Uşaqlar, 15-ci çalışmada deyilir. Yerin mərkəzindən ekvatora qədər olan məsafə nə qədərdir? Uşaqlar, bu bildiyimiz kimi yerin orta radiusudur. Yerin orta radiusu isə nə qədərdir? Bəli, bizim kitabımızda da yazıldığı kimi 6378 kilometrdir. 6378 kilometrdir. Keçən 16. Hindistana ilk dəniz yolu nə vaxt kəşf olunmuşdur? Bəli uşaqlar, 1498-ci ildə Vasco da Gama tərəfindən olunmuşdur. Doğru cavabımız oldu burada. 1498-ci ildə. Bizdən kim tərəfindən soruşduğu olsaydı, biz yazardıq Vasco da Gama. Bizdən isə ilk dəniz yolu nə vaxt kəşf olunub? Keçəyin 17-yə. Qrinviç meridianı ilə kəsişən materiklər. Avstraliya, xeyr. Şimali Amerika, xeyr. Cənubi Amerika, xeyr. Avrasiya, bəli. Afrika, bəli. Antarktida, bəli. Doğru cavablarımız uşaqlar burada oldu. 4, 5, 6. Keçəyin 18-ə. Burada deyildi uşaq. Çəkmə sıxıqları aid olan xüsusiyyətlər. Xarici qüvvələrin təsirində yaranırlar. Bəli, biri götürürük. Biri götürürük. Çəkdi uşaqlar ikinciyə baxaq. İkincidə faydalı qazıntıları çevirirlər. Bəli uşaqlar bunu da götürürük. Uşaq burada 3-4-ü götürmürük. Çünki orada tərkibində çoxlu dəmir filizi olur. Xeyr. Dağlı qüvvələrin təsirində yaranırlar. Xeyr. Doğru cavabımız olur uşaqlar 5-ci isə üzvü və qeyri-üzvü mənşəli olurlar. Bu isə uşaq 5-cidir. Çəkmə sıxıqları üzvü və qeyri-üzvü mənşəli olurlar. Doğru cavablarımız oldu. 1, 2, 5. Keçəyin 19-cu çalışmaya. Düzənliklərdən hansılar yayladır? Qərbi Sibir. Xeyr, uşaq bu yayla deyil. Bu ovalıqdır. Ona görə bunu götürmürük. 2, Orta Sibir. Bəli, bu yayladır. İkini götürürük. Şərqi Avropa. Xeyr, bunu götürmürük. Kürarəz ovalıqdır. Braziliya. Bəli, yayladır. Şərqi Afrika, bəli şura, bu da yayladı. Doğru cavablarımız oldu burada. 2, 5 və 6. Keçin 20-ci sual. Uyğunluğu müəyyən edin. Xristiyanlıq, İslamlıq, Buddizm. Misir uşaqlar İslamlığa, Çin Xristiyanlığa, daha doğrusu Buddizmə, Türkmənistan İslam'a, daha sonra Mongolistan Buddizmə, yerdə qaldı Rusiya isə xristiyanlığa aiddir.
Uşaqlar, əgər bu video sizin üçün maraqlı olduysa, videonu bəyənməyi, əgər daha çox maraqlı olduysa və sizi başlara bildimsə, bu kanala abunə olmağı unutmayın. Gələn dərslərdə görüşmək üzrə. Sağ olun, salamat olun.